Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Zaqulba Buzovna yolunda, tam yolun kənarında, ana yoldan düz qapısına qədər asfalt, belə deyək də bir yoldan arası 10 metre olar. Zaqulba Buzovna yolu. 3 sot torpaq sahəsinin üzərində köhnə bələdiyyədir. Belə deyək, bir otaq, bir mətbəx. Hazırda şəxsi tikilidir. Əlavə də var belə bir gördüyünüz kimi yarım tikilisi var. O da bir zal, iki yataq, bir mətbəxdir. Kanallar tam qaydasındadır və yaşayışlıdır. Və gördüyünüz kimi aşağıda hər iki tərəfdə bax sol tərəfdə və sağ tərəfdə də podvalları var. Və həyət də gördüyünüz kimi həm yeri gözəl yerdədir həqiqətən də. Və həqiqətən yaxşı yerdədir. Gəl əlavə kim istəsə, məsəl üçün bunu da təmir edə bilər. Ancaq hal-hazırda solda gördüyümüz, yəni bir otaq, bir mətbəx hazırdır. Və giriş hissəsini də göstərim sizlərə. Fikir verin. Bax, belə bir giriş hissəsi var. Və podvalını qeyd etmişdik. Yerdən də ən azından 5-6 daş kürsüdür. Bax, burada belə bir zalı var gördüyünüz kimi. Sonra burada əlavə bir otaq nəzərdə tutulub. Burada mətbəx üçün nəzərdə tutulub. Bu zal da elə bu böyükdür. Və bir yataq otağı da buradadır. Qiymət 73 min manatdır. Reallıq olarsa endirim olar. Yəni bəzi izləyicilərimiz deyərlər ki, yəni qiymət çox bahadır. Yox, əslində yerinə görə həqiqətən də yaxşıdır. Və keçək, içərisini sizlərə təqdim edək. O belə bir gördüyünüz kimi mətbəx hissəsidir və keçək. Yol hissəsini göstərək sizlərə. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Zaqulba Buzovna yolundadır, tam yolun kənarındadır. Qapısına qədər asfalt və belə deyək, elitni yerdir. Sənəd 2007 bələdiyyə 73 min manat reallıq olarsa ev sahibi tərəfindən endirim olunacaq. Və səhifəmizi izlədiyi üçün Məşnarı Ahmet Yönetici əməkdaşlarıma rəhbərlik tərəfindən sizə dərin təşəkkürümüzü bildiririk.